Səxavət şablonlarını qıran, insanların ürəklərində təkcə bir aktyor, sənətkar kimi yox, həm də mükəmməl bir insan kimi qalan şəxsi anırıq. Biri var idi. Ən sadə insanların qəlbində sadədən də sadə abidəsini yüksəldən Lütfəli Abdullayev. Lütfəli Abdullayev 1914-cü ildə Şəkidə anadan olub, orta məktəbi bitirib, ardınca Şəki Fəhlə Gənclər Klubunun Dram Dərnəyində çalışıb. 14 yaşında Bakıya gələrək Üzeyir Hacıbəyovu tapıb, Üzeyir bəy onu konservatoriyaya götürüb. Lütfəli Abdullayev savadsız adam olub, yəni yazmağı, oxumağı belə bacarmırmış, çünki məktəbdə yaxşı oxumayıb. Bildiyi yalnız ərəb əlifbası olub, teatr və kino sənətindən də heç nə oxuya bilməyib, Stanislavski sistemindən isə tamamilə xəbərsiz olub. Üzeyir bəy onu konservatoriyaya götürsə də, xeyli musiqili filmlərə çəkilsə də, tamaşalarda oynasa da, əslində oxumağı sevməyib. Sənin kimi üzüyorlar, mən dünyada görmədim. Adın nədir? Məhəmməd. Söz mü sözdür? Əlbət. Böyük məhəbbəti Sevda xanımla yeməkxanada tanış olublar. Bir müddət sonra aktyor sevdiyi qadını ürək açanlar tamaşasına dəvət edir. O gündən Sevda onun bütün tamaşalarına gəlməyə başlayır. Bir neçə ay sonra gizli görüşlərin sorağı Sevdanın ailəsinə gəlib çatır. Lütfəli elçi göndərir. Sevda xanımın babası Həsən bəy Ağayev Cumhuriyyət Parlamentinin sədri, atası Əhməd bəy Pepinov Azərbaycan Xalq Cumhuriyyətinin ilk əmək naziri olmuşdu. O həm də Ömər Faiq Nemanzadənin bibisi qızı idi. Sevda xanımı nənəsi saxlanmışdı. Elçilərin arasında Şəmsi Bədəlbəyini görən nənə çox qeyzlənir. Deyir ki, sən Bədəlbəyin oğlusan, gör kimə görə gəlmişsən. O özü kimdir, nəsli necabəti kimdir, heç olmasa dram teatrının aktyoru olaydı. Verilişin bu yerində qeyd eləmək istəyirəm ki, layihə Səhliyalı şirkətinin Min Bərəkət Halal Nemət brendinin maliyyə dəstəyi ilə ərsəyə gətirilib. Siz də ağız dadınıza uyğun və halal ət və ət məhsulları axtarırsınızsa, seçiminiz Min Bərəkət Halal Nemətin məhsulları olsun. Xədicə xanım nəvəsini aktyora verməkdən qəti imtina edir. Lütfəli 4 dəfə elçi göndərsə də razılıq əldə olunmur. Sevdə ilə Lütfəli düz 5 il gizli görüşürlər. Bir gün Lütfəli ona gizli kəbin kəstirməyi təklif edir. Bəyzadə qızı isə buna razı olmur və onlar ayrılırlar. Sevdanı Hacı Murad İbrahim Bəyli adlı bir generala ələ verirlər. Lakin bu izdivacın ömrü cəmi 4 ay çəkir. Həmin müddətdə Lütfəli Abdullayev Azdramada işləyirdi. Teatrın bufetində işləyən qadınla dövlət tərəfindən ona verilən evdə qeyri-rəsmi yaşayır. Turqut adlı oğlu da olur. 13 ildən sonra 44 yaşlı Lütfəli Sevdanın qarşısını kəsib ona yenidən evlənmək təklif edir və nəhayət ki, onlar evlənirlər. Bu izdivacdan aktyorun Xurşud və Gülarə adlı iki qızı da olur. Şəmsi Bədəlbəyli ilə çox yaxın dost həm də qonşu olublar. Hər dəfə Lütfəli ilə rayondan əli dolu gələn qonağı görən kimi tez telefona qaçırmış. Qonaq qapının zəngini basmağa macal tapmamış, nömrəni yığıb deyilmiş. Lütfəli görürəm ha, pendirdən ətdən bura da göndərərsən. Lütfəli də özündən çıxıb deyilmiş, ay Şəmsi, qoy yaşayaq da. Lütfəli dünyasını dəyişəndən sonra Şəmsi Bədəlbəyli onun ailəsinə çox kömək göstərib. Yüksək şəkəri var imiş. Bir gün həkim ona pəhriz yazır. Aktyorsa, onsuz da gec ya tez öləcəm, qoy heç olmasa tox ölüm deyir. Arşım Ağlan filminin çəkilişinə çoxlu aktyorlar dəvət olunur. Aktyorların seçiminə Üzeyir bəy şəxsən özü rəhbərliyi edir. Üzeyir bəyin göstərişi ilə sınav çəkilişləri üçün Vəli obrazına Lütfəlidən başqa heç kim dəvət olunmur. Bilirəm gələrsən, bilirəm gələrsən, bilirəm yarınsən,
bile bile canımsan. Korkar mıydı yapardı kendi gider söylesin. Korkar mıydı yapardı kendi gider söylesin. Sen gecen merhaban ben de bize yapardım. Sen gecen merhaban ben de bize Evində ailə üzvlərindən başqa 10 nəfər qeydiyyatda olub. Ailəsi bunu onun ölümündən sonra bilib, rayondan gəlib Bakıda qeydiyyata düşmək istəyən heç bir tanışına etiraz eləməyib. O qədər səxavətli və əl tutan adam olub ki, maaş aldığı gün ətrafındakı hər kəs ondan pul alırmış və o pulunu hamıya paylayırmış. Evə çatanda cibində bir qəpik də pul qalmırmış. Bir gecə tamaşadan qaydanda Malakan bağından keçirmiş, skamyaların birində 15 yaşında bir qız uşağının başını aşağı salıb oturduğunu görür. Məlum olur ki, bu kimsəsiz uşağın adı Dusyadır, özü də Şamaxı Malakanlarındandır. Lütfəli gecənin bu vaxtı nə edirsən sualına cavabını alar almaz, qızcığazı evə gətirir. Hər tərəfi bit-biri içində olan bu qızcığaz ömrünün sonuna qədər Lütfəlinin ailəsində yaşayır. Xalq Lütfəli Abdullayevi sağlığında da, ölümündən sonra da çox sevdi. Əslində, bu sözü çox adam, çox sənətkar haqqında deyir. Amma sizə indi bunun əyani sübutunu deyəcəm. Lütfəli Abdullayevin qızı müsahibəsində deyir ki, 1992-ci ildə bazarda onun portmanatını uğurluyurlar. İki gündən sonra bazar müdürü onlara zəng vuraraq, gəlin itən pulqabınızı aparın deyir. Sən demə, oğru portmanatı açanda içərisində Lütfəli Abdullayevin şəkilini görür. Portmanatın Lütfəli Abdullayevin qızına məxsus olduğunu biləndə onu təzə bazarın qapısı önünə qoyur. O vaxtı aktyorun ölümündən 19 il ötmüşdü. Ən uğurlu tandemi Nəsibə Zeynalova ilə alınırmış. Bundan başqa onlar həyatda da çox yaxın dost olublar. Amma Nəsibə xanım heç vaxt Lütfəlinin evinə qonaq gəlməyib. Brava, məndən əlimiz, mənim qadın xeylanına xoşum gəlməz. Elə sən də məndən əlimiz, mənim də kişilərdən xoşum gəlməz. Kişi görəndə elə bil, yumurtlamayan toyuq görür. Bəs məhəbbət, sevgi, eşq? Ona olan şeydir, məhəmmə. Başa düşmədin? Yox, düşmədim. Bu saat səni başa salım. Göz qaralır, baş fırlanır, adam solur eşqdən. Gör dünyada nələr olur, nələr olur eşqdən. Mən də sərbəst bir adamam, yoldaşam qadınlara. Polat kimi ürəyim var, sevgi hara, mən hara. Adın nədir? Züleyha. Aşk olmasan ki? Yox ha. Komik obrazlarla insanların yaddaşında elə iz buraxıb ki, atasının yasına gələn hər kəsi gülmək tuturmuş. Həyat yoldaşını çox sevib, onu heç vaxt mağazaya gedməyə qoymayıb. Xanımı bircə dəfə mağazadan çörək alındığına görə Lütfəli onunla əsəbləşib, onu düz bir həftə danışdırmayıb. Barışandan sonra isə deyib, sən məni biabır elədin, səni gönənlər deyəcək ki, Lütfəlinin arvadını əlində torba gördü. Keçirilən bütün paradlara qızlarını hər ikisinə aparırmış. Səhərlər gec durmağı xoşlayan Lütfəli növbəti dəfə parada gecikir. Yol hərbi maşınlarla bağlı olduğundan qızları maşınların altından keçirlər. Lütfəlini isə əsgərlər qolları üstündə yolun o biri tərəfinə keçirirlər. Olduqca qısqanc olub. Qızlarının aktris olmasına heç vaxt razılıq verməyib. Hətta ciddi şəkildə bildirib ki, mən öləndən sonra aktris olsaz, qəbirdən çıxıb sizi öldürəcəm. Evdə çox ciddi adam idi. Məsələn, mən onun evdə evlatları ilə münasibatına baxıb çox təəccüb elədi. Ki, bu qızların onun qabağında danışa bilməzdi, abr həya ilə. Ona əmr eləyirdisə, ona itaət edirdi. Ciddi evdə güldüyünü görmək. Hamı deyirdi, Sevda xanıma ki, sən xoşbaxt adamsan. Evində yəqin səhərdən aşım gülüş olur. Onda zat gülərdi. Sevda xanım ki, bu nə danışıb? Dünyasını dəyişən gün şam yeməyindən sonra bir-bir tanışlarına zəng vurur. Şəmsi Bədəlbəyliyə azı 10 dəfə zəng edir. Şəmsi Bədəlbəyli axırda zarafata salıb deyir ki, ay Lütfəli, qoy televizora baxım, nə istəyirsən? Axırıncı dəfə etdiyi zəng isə Bəxtiyar Vahabzadəyə olur. Ona deyir ki, Bəxtiyar, Mahmudun yanına gedəcəm, sözün varsa de. Əvvəlcə heç nə başa düşməyən Bəxtiyar Vahabzadə Mahmudun kimliyini soruşur.
Atam Mahmud'u deyirəm də, deyə cavab verir. Bəxtiyar Vahabzadə sonradan bu etirafa görə şoka düşür. Çünki həmin gecə saat 1-i işləmiş Lütfəli Abdullayevin ürəyi tutur. Təcili yardım çağırırlar. Əvvəl bilirlər ki, şəkər komasına düşüb. Lakin sonradan məlum olur ki, beyninə qan sızıb. Lütfəli Abdullayev 1973-cü il dekabrın 9-unda həyat yoldaşının bir ömür sevdiyi qadının ad günündə vəfat edir. İkinci Fəxri xiyabanda dəfn olunub. Yaşadığı evin önünə vurulan barəlyefi uğurlanıb. Sonradan yenidən bərpa edilərək evinin qarşısına vurulub. Həyatında baş verən bütün hadisələr elə təbəssümü kimi biraz komik, biraz şirin, dərindən baxdıqda isə olduqca kədərli idi. Kədərinə ürəyini sarıyıb, canını əridib getdi. Bizə isə pərvanə kimi dolandığı o şam qaldı. Qanadlarının mehində şölələndirdiyi o alov, gülüş, sevinc, əbədi təbəssüm. Yerin cənnət olsun, Lütfəli əmi.